2023-cü il 22 sentyabr tarixində Şuşa rayonunun Xəlfəli kənd ərazisində minalardan təmizlənməmiş ərazidə mina partlayışı baş verib. Bu barədə Daxili İşlər Nazirliyi və Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyi birgə məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun nəzarəti altına keçmiş ərazidə yolun salınması fəaliyyəti ilə məşğul olan 1965-ci il təvəllüdlü mülki şəxs idarə etdiyi traktorla minaya düşüb. Hadisə nəticəsində traktorçu yüngül xəsarət alıb. Həyatı təhlükəsi yoxdur. Mülki təyinatlı sahələrin minalanması bir daha Ermənistanın dinc əhaliyə qarşı məkirli niyyətinin göstəricisi, insanlığa qarşı törədilmiş terrorun təzahürüdür.